Salam. Bu videoda Fizika DİM test toplusunun Termoelektron emissiyası, vakum elektrik cihazlarında elektrik cərəyanı mövzusuna aid testlərin izahını sizlərə təqdim edirəm. Fizika DİM test toplusu video izahlarının daha tez-tez kanala yüklənməsini istəyirsinizsə, videonu bəyənməyi unutmayın. Kanala abunə olaraq Yeni videolardan xəbərdar ola bilərsiniz. 1-ci sual. Termoelektron emissiyası nəyə deyilir? Biz nəzəriyyə hissəsindən də bilirik ki, termoelektron emissiyası sərbəst elektronların yüksək temperatura qədər qızdırılmış cisimləri tərk etməsinə deyilir. Biz bu cavabı harda görürük? Y variantında görürük. 1-ci sualda cavabımız Y-dir. 2-ci sual. Hansı qurğunun iş prinsipində termoelektron emissiyası hadisəsindən istifadə olunur? Elektron şüa borusu və vakum diyodunda biz deyə bilərik ki, termoelektron emissiyası xasisinin istifadə olunur. Cavab variantımız isə 2 və 4-dür. Yəni 2 və 4 də haqsı variantdadır? D variantında. 3-cü sual. Van kondiyodunun volt amper xarakteristikası hansıdır? Dəridiksiqası qeyri xətti şəkildədir və bu şəkildə olmalıdır. I-nin U-dan asılılığı belədir və bu variantda E variantında bu cavab E variantında öz əksini tapmışdır. 4-cü suala biz baxaq. 1 saniyədə közərmət elindən 10 üstdə 16 elektron emissiya olunarsa vakum diodunda doyma cəryan şiddəti nə qədər olar? İ doyma biz yazırıq T. Məlum düsturdan və n nə qədərdir? 10 üstdə 16, sayı 10 üstdə 16-dır. Ə, biz elementar yükün də qiyməti verilib 1.6 vurulsun 10 üstdə -19 bölünsün t yazardıq amma 1 saniyədir yəni heç bir onsuz da ə, nəzərə alınmayacaqdır və cavabımızda 1.6 vurulsun 10 üstdə -3 və belərliklə amperdirsə çevirmək edərək 1.6 milli amper Cavabımız olacaqdır və D variantı düzgündür. 5-ci suala baxırıq. Anod cəryanı 20 mA olan vakum diodunun anoduna hər saniyədə neçə elektron çatır? Hesablayırıq. Bu zaman İdoma ki bizə 20 milli amper bizə çevirmədən 10 üstü -3 tapırıq. Verilib hər saniyədə neçə elektron çatır? N-i bizdən tapmaq tələb olunur. Hər saniyə deyir, yəni t burada 1 kimi nəzərə alınır və yenə hesablayaq. N bərabərdir i bölünsün e kimi yaza bilərik alə beləliklə 20 vurulsun 10 üstdü -3 bölünsün 1,6 vurulsun 10 üstdü -19. Cavabımız nə şey olacaqdır? Cavab 1,25 vurulsun 10 üstdü 17 alınacaqdır. Hansıdır doğru cavabımız? E variantında. Bəli, bu cavab düzgün verilib. Demək, vakum diodunun katodundan hər saniyə 4 vurulsun 10 üstü 16 elektron emissiyası olunarsa, doyma cərəyanının şiddətini hesablayın. İ doyma bərabərdir n e kimi yaza bilərik yenə. 4 vurulsun, burada t də var, yenə deyirəm ki, nəzərə alınmı, çünki hər saniyə deyir. Bu 10 üstü 16 vurulsun 1.6 vurulsun 10 üstü -19. Cavab neçədir? 6.4 vurulsun 10 üstü -3. Yenə amperdən səhvürmək edirik. 6.4 milli amper D variantı düzgündür. 7-ci sual Vakum diyodunda doyma cərəyan şiddəti i doyma demək 32 milli amper olarsa hər saniyədə katoddan neçə elektron çıxır n bərabərdir i bölünsün e ye, yenə və 32 vursun 10 üslü mənfi 3-dür. Yəni 32 milli amper 32 vursun 10 üslü mənfi 3 amperə bərabərdir 1 1.6 10 üstdə -19 və beləliklə də yenə də hesablayırıq ki, cavab çıxacaq 20 vurulsun 10 üstdə 16. Bu da 20 vurulsun 10 üstdə 17-yə bərabərdir. D variantı düzgündür. 8-ci sual. 13 cərəyan şiddəti 480, i duymu cərəyan şiddəti 480 mikroamperdirsə, bu da bərabərdir 480 vurulsun 10 üstdü -6 amperə. Yəni t bərabərdir, yəni 1 saniyə və beləliklə də neçə 1 saniyədə neçə elektron emissiya olunur? Yenə i-ni y-yə bölürük və eyni tapırıq. t-in 1 saniyədir. Bu dəfə də hər saniyə deyilmi? 1 saniyə. Kim göstərir və 480 vurulsun 10 üstdü -16 10 üstdü -6. Mhm. Bir, 6 vurulsun 10 üstü mənfi 19. Cevabımız neçə edəcək? 3 vurulsun 10 üstü 3 vurulsun üstü 15 edəcək. 15. Cavab B variantı. 9-cu sual. Kök altında 2 EU, u bölünsün. M nəyə bərabərdir? Hansı kəmiyyətə bərabərdir? Sürətə bərabərdir. Çünki biz belə bir bərabərlik yazmışdıq ki, mv kvadratı bölünsün 2 bərabərdir ye ua, yəni bu da enerjisinə bərabərdir, bir-birinin enerjisinə bərabər götürüldükdə təbii ki, bu qanun ödəniləcək və cavab da v-dir, yəni anoda çatan elektronun son sürəti. 10 Hansı rəqəmlə vakum diodunun şərti işarəsi göstərilmişdir? Vakum dioduna baxaq. Ə, mənbə göstərilib, rezistor göstərilib, kondensator göstərilib. Biz ə, o dəyəri tanımalıyıq ki, vakum diodunun şərti işarəsi 3 ilə göstərilmişdir. 3, yəni A variantı. 3 ilə göstərilmiş A variantıdır. Bərəkliklə növbəti suala da baxırıq. 11-ci sual: Vakum diodunun anodu hansı rəqəmlə işarə edilmişdir? Baxaq, elektrik mənbəyi ilə işimiz yoxdur. Təbii ki, lampaya, vakum dioduna baxırıq. Anod baxın 1 ilə göstərilmişdir. Anod 1 ilə göstərilib. D variantı düzgündür. Katod isə bu növbəti sualda da soruşulur. 2 hissəsi ilə göstərilmişdir. Baxın, 2 hissəsi katodumuzdur. 12-ci sualda da eləmaz bunu soruşur və yenə 2-dir, B. 13-cü suala baxaq. Elektron şüa borusunda elektronlar katoddan hansı hal-sənədcəsində qopur? Təbii ki, termoelektron emissiyası 14-cü sual var. Elektronlar yenə eyni, e bu dəfə vakum diodunda elektronlar katottan hansı hadisə nəticəsində qopur? Termoelektron emissiyası nəticəsində. E, biz çünki 2-ci e, sualda da bunu qeyd etdik ki, e, elektron şüa borusu və e, vakum diodu kimi e, qurğuların iş prinsipində termoelektron emissiyası hadisəsindən istifadə olunur. 15-ci suala baxırıq. Vakum diodunda Volkum dediyində anod cərəyanını necə artırmaq olar? Beləliklə 15-ci sualda da cavabımız avtomatik olaraq katodun temperaturunu artırmaq olacaq. Sə A variantını seçmək düzgündür. 16-cı sual. Elektron şüa borusunun cərəyan şiddəti aha bərabərdir 0.2 miliamperi də çevirmək istəyirsə 0.2 * 10^-3 alarıq. Cərəyanın gücü P = 0.48 yatsaq 0.48 elektronların enerjisi nəyə bərabər olacaq? Elektronların enerjisini biz tapmaq üçün ə, necə etməliyik? Enerjiyə də bərabərdirik ki, EU və Bizə el məlumdur, onu necə tapa bilərik? Onu biz tapmaq üçün ə, gücün də isturundan bilirik ki, P bölünsün I U-ya bərabər olacaq və U-ya bərabər olacaqsa yerinə qoyuruq və asanlıqla hesablayırıq. Hesablamaq üçün deməli 1.6 vurulsun 10 üstü -19 vurulsun ə, P 0.48 0.2 vurulsun 10 üstü -3 bərabərliklə 4 cavabımız B variantıdır. Çünki 6^10-4 vurulsun 10 üstü -16 alınacaqdır. Yəni hesablama nəticəsində. 17 Demək, vakum diodunda vahid zamanda katottan emissiya olan elektronların sayı 3 dəfə artarsa, doymaca cərəyanının şiddəti necə dəyişər? Doyumaca cərəyanının şiddəti Onun elektronlarının sayından düz asılıdır. Emissiyolundan elektronların sayından düz asılıdır. Və emissiyolundan elektronların sayı 3 dəfə artarsa, deməli I doymada, yəni doymaq cərəyanının şiddəti də 3 dəfə artacaqdır. C 18-ci sual Bu dəfə deyini elektronların sayını 2 dəfə artırdıqda doyma cərəyanının şiddəti necə dəyişər? Yenə də 2 dəfə artırsa, yenə düz aslı olaraq 2 dəfə artacaq. C variantı düzgündür. 19-cu suala baxaq. Vakum diodunda doyma cərəyanı şiddəti 16 milli amperdir. 16 milli amperdə biz yaza bilərik 16 * 10^-3 kimi. Bir saniyədə katoddan qopan elektronların sayı. Yenə eyni tipli sual. E bölünsün e 16 vurulsun 10 üsdü mənfi 3 bölünsün 1.6 vurulsun 10 üsdü mənfi 19 bərabərdir 10 üsdü 17-yə. Cavab C variantında göstərilib. 20-ci suala baxırıq. Demək, vakum diodunda Tohma cərəyan sıxlığı 64 milliamper olarsa, katoddan hər saniyədə çıxan elektronların sayı nə qədərdir? Demək, 64 * 10^-3 yazırıq. Elektronların sayı e-də yazmalıyıq. i/e-dir və i-nin e yerinə 64 * 10^-3 yazırıq. 1.6 * 10^-19. Cavab nədir? 4 * 10^17. Deməli, B variantı düzgündür. Aha, 21-ci suala baxırıq. Vakum diodunun katodundan 1 saniyədə 3 * 10^18 sayda elektron çıxır. N = 3 * 10^18. Deməli, toyu məcəranının şiddətini tapaq. Hər saniyədə 1 saniyədə deyir T nəzərə alınmır. Bilirik ki 3 vurulsun 10 üstü 18 10 üstü -9 10 üstü -1 vurulsun 1.6 və cavabımız edəcək 0.48 amper. C variantı düzgündür. 22-ci suala baxırıq. Elektron şova borusu 20 kilovat gərginlikdə işləyir. U bərabərdir 20 vurulsun 10 üstü 3 çevirmələri mütləq etməliyik. Kinetik enerjisini hesablayın. MV kvadratı bölünsün 2. Yəni kinetik enerji bərabərdir EU-ya kimi götürülə bilər. Bəli. Onda 20 vurulsun 10 üstü 3 vurulsun 1.6 vurulsun 10 üstü -19 bərabər olacaqdır 3.2 3.2 vurulsun 10 üstü -15 J. Yəni cavab A variantıdır. 23-cü sual. 23-cü sualda deyir, yenə eyni 40 kilovolt gərginlikdə işdir. Burada heç bir şey dəyişmir, sadəcə gərginliyin qiyməti 2 dəfə artıb, çünki burada 20 kilovolt yazılmışdı və 40 kilovolt cavabımız da 2 dəfə artmış olacaq. 6.4 * 10^-15 olar. Eyler vın diaqramı ilə göstərilib osilosqraf və vakum diodu üçün uyğun bəndləri tapmalıyıq. 24-cü sual. 1 2 həmsəgə qaydada 1 2 3-cü yazaq. İş prinsipi termoelektron emissiya xassəsinə əsaslanıb. Burada osilosqrafda və vakum dioduda hər ikisinin iş prinsipi termoelektron emissiyası hadisəsinə əsaslanıb. 2-yə biz 1-i yaza bilərik. Elektromaqnit rəqslərini müşahidə etmək üçün istifadə olunur. Bu hansı üçün uyğundur? Bu osiloskop üçün uyğundur. Osiloskop elektromaqnit rəqslərini müşahidə etmək üçündür. Bəs dəyişən cərəyanı düzənləndirmək üçün nə istifadə olunur? Vakum zodu dəyişən cərəyanını düzləşdirməkdən ötürü tətbiq olunur. Biz də ona görə yaza bilərik ki, 213 Və cavab A variantı düzgündür. 25-ci sual. Vakum diodunun anodu ilə katodu arasındakı məsafə 3.6 sm. Biz D-yə gəlin yazaq. 6 vurulsun 10 üstdü -2. Aha, U mu da bərabərdir, demək 40 volt. Demək, E U m e vurulsun m 1 tam 0.8 * 10^11 klon bölünsün kiloqram. Aha, biz bunu necə tətbiq edə bilərik? E, demək ki, eu bize enerjini verirdi. Deyilmi? Enerjidə işi bizə verə bilər. Biz əgər eu-nu d-yə bölsək, olar çünki e, enerjinin və ya huddə işin düsturunu biz necə tapırdıq? F e, * s. Biz də enerjini və işi əsə bölməklə gücünü tapmış olmurduqmu? Və im, asanlıqla yaza bilərik. Verəliklə o anı tapmaq üçün nə etməliyik? EU-nu hasilini bölməli MD hasilinə. Aha, bunun çünündə deməli cavabımız necə olacaq? MD E bölünsün M yazılır. 1.8 10 * 10^11 * 40 / 3 tam da 6 vurulsun 10 üstü -2. Beləliklə gəlin hesablayaq 2 70, 2 deməli 2 vurulsun 10 üstü 14 olacaqdır. Cavab E variantında düzgündür. E variantı düzgündür. Demək növbəti biz Suala baxaq. 26-cı sual. Vakum yolda anod gərginliyini 69% artırdıqda anoda çatan elektronların sürəti necə dəyişər? Biz ə, enerji vurul enerjiləri bir-birə əlaqələşməyə gələyik. बराबरdir mv kvadratı bölünsün 2 kimi göstərdik. m bölünsün 2 yəni sabitdir təbii ki, kütlə də dəyişmədir. Elementar yük də dəyişmir, sabittir və beləliklə biz nə tapırıq? uv-dən kvadratik asılıdırsa Bərabərliklə anod qorğunluğunu 69% artırdıqda, yəni 1.1, 1.69 U olduqda V kvadratı necə dəyişir? Kök altında saldığımız zaman görürük ki 1.3 dəfə artar. 1.3 dəfə artmaq nə deməkdir? 30% artmaq deməkdir. 30% artar. Və cavab da B variantıdır. 27-ci suala baxırıq. Volkum tiyodunda cəryan şiddətinin gərginlikdən asılıq qrafiki verilmişdir. 1 və 2 nöqtələri üçün hansı ifadələr doğrudur? 1 və 2 nöqtələri üçün biz deyə bilərik ki, ondu çatan elektronlar üçün ə, n2 n1-dən böyükdür. Çünki i artıb və i də saydan düz asılıdır. i artırsa, n də artacaq. Yəni 2 yaza bilərik. 27 üçün 2 yaza bilərəm demək, sonra 1 saniyədə katottan emissiya olunan elektronların sayı eynidir. Təbii ki, bunu yaddan çıxarmayaq ki, 1 saniyə ərzində katottan eyni sayda elektron emissiya olunur. 2 3 yazdım v4-ə baxaq. Xeyr, sürətlər bərabər deyil. Onduçadan elektronların sürəti də v2 böyük olacaq, çünki ə, şiddət artır və şiddətdən də düz asılı olaraq v2 artmış olacaq. Cavab da 2, 3, 5-dir. Və beləliklə növbəti 28-ci sual. Çıxış işi 1, vurulsun, 1.8 * 10^-18 olan metaldan elektron qopması üçün minimal sürət nəyə bərabər olmalıdır? V mən asanlıqla çıxarış edirəm. Burada mv^2/2 = ac kimi götürürük. Çünki burada baxın ə, ya bərabər omal, böyükdür, bərabərdir. mv^2/2 a çıxış işindən, çıxış işindən böyükdür bərabərdir kimi əsl olmalıdır və minimal sürəti deyirsə biz bərabər götürə bilərik. Bura diqqət yetirək. Bəyniliklə V-ni də tapırıq 2a - işi, yəni bölünsün m. kök altında tapırıq deməli 2 vurulsun çıxış işinə bura 1.6 i̇şte, vurulsun 10 üslü -18 9 vurulsun 10 üslü -31 Qarşı deyək 4. Ali kök 6-nın altın, kök altında 4 vuruqlusun 10 üstü 12-dir və çıxış çıxarıldığı zaman da 10 üstü 12 də çıxır 2 vuruqlusun 10 üstü 6 kimi. Bu da bizə meqa metr bölünsün saniyədir və cavab 2-dir. 2. 2 götürəcəyik. 29-cu suala da baxırıq, sonuncu sualımız tam 148 45 yenə eyni tipli sual metaldan elektron qorxması üçün minimal sürət nəyə bərabər olmalıdır? Deməli yazırıq yenə düsturu yaz yazmağa ehtiyac yoxdur, sadəcə yerinə qoyub tapırıq. 2 / 0.45 edir 0-dan 10 üstü və cavab 10 üstü 6-dır. 10 üstü 6 da metr/saniyəndən 1. Cavab 1-dir kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Hələlik